Salam dostlar, hər vaxtınız xeyirli olsun, salamlayıram sizi. Yenidən sizi kanalımızda görməyimizə çox şadam. Nəhayət ki, AliExpress-dən sifariş verdiyim tənzimləyici gəldi, çıxdı və mən bunu istəyirəm sizinlə birlikdə qutudan çıxaraq, icmalını həyata keçirək. Əgər sizə bu mövzu maraqlıdırsa, videonu sonuna qədər izləyin. Sizə verəcəyim məsləhətlər, məlumatlar yəqin ki, sizin üçün də maraqlı və faydalı olacaq. Bu cihazı seçməmişdən öncə, mən ümumiyyətcə, belə deyək, hər hansı bir məhsulu əldə etməmişdən öncə onun barəsində internetdə çox araşdırıram, oxuyuram, daha optimal variantı seçməyə çalışıram. Bu səfərki məhsulum da, bu səfərki seçimim də Zhiyun Smooth modeli oldu. Niyə bu modeli seçdim? O barədə sizə məlumat verəcəm, elə qutunu aç-aça. Mən qutunu açana qədər sizdən kanalımıza abunə olmanızı rica edəcəm. Çünki kanalımıza daim olaraq faydalı və maraqlı videolar, kontent paylaşılır. Bu modellə yanaşı mən DJI firmasının tənzimləyicilərini də nəzərdən keçirdim. Amma sonda bu modeli seçməli oldum. Səbəbini video boyunca sizə deyəcəm və videonun adından da görsəndiyi kimi bloggerlik fəaliyyətinə məşğul olan insanlar üçün bu video, daha doğrusu bu tənzimləyici ən optimal variantlardan biri olacaq. Demək, digər tənzimləyicilərə nisbətən mənim ən çox diqqətimi cəlb eləyən birinci qiymət oldu. Çox da şişirdilmiş qiymətlər deyil. Adətən biz düşünürük ki, qiymət aşağı olanda keyfiyyət aşağı olur. Amma bu modelin bütün icmallarına baxdım. Funksionallığına görə və videonu stabilləşdirməsinə görə heç də digər rəqiblərindən, bahalı rəqiblərindən geri qalmır. Mən bunu demək olar ki, bütün videolarda testlərinə və müqayisələrinə, icmallarına baxdım. Xarici saytlarda və qiymətinə uyğun çox da gözəl, belə deyək, öhdəsindən gəlir buna tapşırılan bu işin. Adı da burada yazılıb, Zhiyun firmasının Smooth Q3 modelidir. Həm görünüş baxımından, həm funksionallıq baxımından, həm də video çəkiliş zamanı lazım olan həmin o, necə deyərlər, titrəyişlərin qarşısını almaq üçün çox optimal bir variant oldu. Və bunun bir digər modellərdən bir fərqli cəhəti də oldu, çox xoşuma gələn cəhəti oldu. Onu da irəliyən dəqiqələrdə sizə göstərəcəm və indi hal-hazırda axşamdır. Sabahları işıqlı vaxtı bu cihaz ilə test videoları çəkəcəm və sizinlə paylaşacağım. Düzdür, sabah deyirəm, amma siz o videonu montaj edəndən sonra da bu videonun sonunda görəcəksiniz. Amma mənim üçün o artıq sabah olacaq. Sabah həyata keçirəcəm. İçərisində nə çıxdı? Heç nə. Makulatura. İnstruksiya necə işlətmək lazımdır. Və bu, onu da deyim ki, AliExpress-də bu model 2 variantda satılır. Sadə və combo variantı. Combo variantında demək, fərq nədə olacaq? Xüsusi bir qab olacaq. Daha sonra bu əldən düşməsin deyin, qola bağlamaq üçün bir ipi var idi və bir illik abunəlik kartı var idi. Həmin abunəlik kartı ilə siz, belə deyək, application-a daxil olub daha çox funksiyalardan istifadə etmək imkanınız olacaqsınız. Mənə ehtiyac yox idi, ona görə də sadə variantını seçdim. USB kabel, hansı ki cəriyənə enerji yığmaq üçün istifadə olunur. 3 ayağı. Onu da göstərəcəm sizə. Və təbii ki, stabilizatorun özü. Çox qəşəng.
simpatişli. Şimdi cihaz. Açırıq bunu. Çıxıq eləyəndən sonra bağlayırıq. Buradan da xüsusi çıxı səs gəlir. Aha. O da gəldi, bu da açıldı və burada. Bu da artıq hazırdır. Bu bizim cihazımız. İndi biz bunu telefona qoşacaq, yandıracaq və necə işləyir, hansı funksiyaları həyata keçirir, onu da sizə göstərəcəm. Artıq telefonu cihaza qoşmaq lazımdır. Qoşan zaman burada da işarə göstərilir. Görürsünüz hər halda. Telefonun kamera hissəsi həmin işarə tərəfə qoyulmalı. Düz dayanmayıbsa sağa, sola və arxadan da onu ayarlamaq lazımdır. Sağa, sola ki düzgün saxlaya bilsin telefonu. Düzdür. Telefon yandırandan sonra özü belə deyim 3 motorların sayəsində telefonu düz saxlayacaq təbii ki. Amma biz onu öncədən nə dərəcədə belə deyək düzgün quraşdırsaq onun həmin o mühərriklərinə o qədər də çox yük düşməyəcək, rahatlıqla saxlayacaq. Əgər düzgün ayarlamasaq, onda həmin o kiçik mühərriklər bir az, belə deyək, əlavə yüklənməyə məruz qalacaq. Telefonu qoşandan sonra burada power düyməsi basırıq və saxlayırıq. Düymələrlə tanış olaq, şəkil çəkmək üçün və rejimləri dəyişmək üçün burada bir joysticki var. Burada zoom etmək üçün düymələrdir. Bu tərəfində enerjiyə qoymaq üçün USB yeri var. Və dalında da bu power düyməsinin yanında bir düymə var. Bu düyməni bir neçə dəfə basmaqla o bəzi funksiyaları yerinə yetirəcək. Demək, arxada göstərdiyim bu düyməni bir dəfə basanda izləmə rejiminə keçir telefon. Siz hansı tərəfə çevirirsinizsə, həmin telefon da həmin tərəfə çevrilir və çəkir. İki dəfə düyməni basanda əvvəlki vəziyyətinə qaytarır. Üç dəfə dalda da düyməni basanda, misal üçün belə. Telefonu horizontal və vertikal vəziyyətə gətirib çıxarır. Gördüyünüz kimi. Rejimlər. Rejimlər barəsində çox danışmaq istəmirəm. Burada misal üçün birinci rejim durub. Mən telefonu daha doğrusu dəstəyi hansı tərəfə çevirirəmsə çevirir, amma yuxarı aşağı bloklanır. İkinci rejimə keçirik. Burada nə var? Yuxarı aşağı yenə bloklanır. Sağa sola yenə bloklanır. Mən dəstəyi çevirsəm də telefon eyni vəziyyətdədir. Üçüncü rejim. Ümumiyyətcə hər tərəf açıqdır. İstənilən istiqamətdə fırladır. Dördüncü rejim. Hətta bu istiqamətdə də fırladı. Bundan öncəki rejim. Deyəcəmiş ki, iki dəfə basanda öncəki rejimə gəlir. Baxın, sağa, sola, yuxarı, aşağı çevirir, amma bu formada çevirir. Özünü itirdi. Əvvəlki vəziyyətinə qayıtdı. Və təbii ki, zoom. Düzdür, hal-hazırda zoom işləməyəcək. Çünki birbaşa, belə deyək, telefonun öz stok kamerasına qoşulub. Yer gəlmişdən, onda deyim ki, bu firmanın öz bu cihazın öz belə deyək xüsusi application-ı var, Play Market-dən yazmaq olar və onu qoşub istifadə etdikdə digər funksiyalar hansı ki, misal üçün
zoom etməkdir və başqa funksiyalardan da istifadə edə bilərsiniz. Həmin application içərisində timelapse-dır, motionlapse-dır və digər maraqlı funksiyalar var ki, həmin funksiyalardan istifadə etmək olar. Cihazın texniki vəziyyəti ilə tanışlıq bu qədər qaldı. Bunu test etmək və çəkdiyi, daha doğrusu stabilləşdirdiyi videoların nəticəsinə baxmaq. Onu da məsabaları yoxlayacağım və bu videonun ardından həmin nəticələri sizə təqdim edəcəm. Baxıb özünüz də qiymət verə bilərsiniz. Az qala deyəcəyim söz unutmuşdum. Bayaq dediyim kimi video blogerlər üçün maraqlı olacaq məqamlar. Demək ki, bunun bu formada 3 ayağı var. Qoyursuz, saxlayır və yandırın, yansın. Demək, 3 dəfə basıb diqqətinizə bu məqamı çatdırım. Enerjisi öldü deyəsən. Bunun üzərində gördüyünüz belə bir işığı var. Basırsınız, saxlayırsınız, sönür. Basırsınız, saxlayırsınız, yanır. Və üstünə klik etməklə işığın dərəcəsini artırıb azaltmaq olur. Gördüyünüz kimi. Və bir dəfə də basırsınız, sönür. Demək, bayaq dediyim kimi ən çox xoşuma gələn məqamlardan biri məhz bu oldu. Əgər siz blogerlik fəaliyyətinizdən məşğul olursunuzsa, bu sizin üçün çox gözəl bir cihaz olacaq. Qoydunuz, telefonu taxdınız və fanarı yandırdınız və sizin özünüzü çəkir. Daha sonra, demək, öz application-ı var. Həmin application-da belə bir funksiya var, izləmə funksiyası. Həmin izləmə funksiyası ilə siz, misal üçün, özünüzü çəkirsinizsə, həmin application vasitəsilə telefon sizi izləyir və siz hərəkətdə olanda həmin bu cihaz özü avtomatik sizin belə deyim, hərəkət trayektoriyanıza uyğun olaraq kameranı çevirir və siz kadrdan çıxsaz belə telefon özü avtomatik çevriləcək və sizi çəkəcək. Çox gözəl, maraqlı, düşünülmüş bir funksiyadır. Blogerlər üçün maraqlı olacaq. İlk olaraq stabilizatorsuz video çəkirik. Telefonu əlimdə tutmuşum. Adi yer işdir. Və indi qaçmağa başlayaq. İndi keçə stabilizatora. İndi çəkilişi tənzimləyici ilə çəkirik. Yəqin ki, fərqi siz də hiss eləyəcəksiniz. İndi qaçırıq. Videonu burada yekunlaşdırıram. İzlədiyiniz üçün sizə təşəkkür edirəm. Növbəti faydalı videolarda sizinlə görüşənə qədər.